Qarabağın aparıcı futbolçularından Juninho komandadan gedə bilər. Bu barədə yerli mediada xəbərlər paylaşılır. Bildirilir ki, 27 yaşlı hücumçu Türkiyə klublarının diqqətini çəkib. Yayılan məlumata görə Adana Dəmirspor komandası yayda Braziliyalını transfer etmək niyyətindədir. Bununla əlaqədar sözü gedən klub Qarabağa müraciət etməyi planlaşdırır. Ancaq Azərbaycan çempionunun potensial keçidə münasibəti hələ ki məlum deyil. Qeyd edək ki, müqaviləsi 2026-cı ilə qədər olan Juninho ötən ilin yayında Portuqaliyanın Şaviş kollektivindən transfer olunub. Bu müddət ərzində 36 maçda köhlən atların formasını geyinən futbolçu 21 gol və 5 asistlə yadda qalıb. Əlavə edək ki, son maçlarda yaxşı formada olan Juninho, Qarabağ və Braq arasında ilk görüşdə fərqlənərək komandasının uğrunda vacib rol oynayıb.